Azərbaycanın birinci vitse-prezidenti Mehriban Aliyeva İstanbul'da keçirilən Texnofest festivalı ile bağlı paylaşım eləyib, paylaşımda deyilir. Prezident İlham Əliyev ve Prezident Rəcəb Tayyip Erdoğan İstanbul'da Texnofest festivalında iştirak ediblər. Türkiye Prezidenti Rəcəb Tayyip Erdoğan ve xanımı Əminə Erdoğan, Azərbaycan Prezidenti İlham Əliyevi ve birinci xanım Mehriban Aliyeva qardaş ölkənin texnoloji inkişafının daha bir göstəricisi olan TOG avtomobili ile festivalın keçirildiği məkana gəldilər.